Ümumdünya Səhiyyə Təşkilatı Mpox diaqnostik testlərinə sürətli çıxışı təmin etmək üçün istehsalçılara çağırış edib. Ümumdünya Səhiyyə Təşkilatı in vitro diaqnostik Mpox istehsalçılarından fövqəladə hallarda istifadə siyasına daxil edilmək üçün bu məsələyə diqqət etmələrini xahiş edib. Xüsusilə aşağı gəlirli ölkələrdə effektiv diaqnostikaya ehtiyac barədə istehsalçılarla davamlı müzakirə aparıb. Test insanların mümkün qədər tez müalicə alması və virusun yayılmasının qarşısını almaq üçün açardı. Qeyd edək ki, 2022-ci ildən bəri Ümumdünya Səhiyyə Təşkilatı dünya üzrə təxminən 150 min Mpox diaqnostik testlər təqdim edib ki, bunun da 1/4-dən çoxu Afrika regionundakı ölkələrə göndərilib. Ümumdünya Səhiyyə Təşkilatı yaxın həftələrdə Afrika ölkələrinə daha 30 min test təqdim edəcək.